Bu Azərbaycan məmurlarının səhlənkarlığı, Azərbaycan məmurlarının dövlət başçısına belə deyək, sataşmağı kimi mən qiymətləndirirəm. Mən dəfələrlə demişəm və bu gün də öz fikrimdə qalıram ki, Azərbaycanın bugünkü rəhbərliyində təmsil olan bəzi nazirlər, komitə sədrləri, indi Azər Enerji Səhmdar Cəmiyyət Dobisi, bunlar heç hansı Azərbaycan dövlətinin başına sadiq adamlar deyildir. Bunlar üzdə sadiqliyi nümayiş etdirirlər, duranda iki qat əzilirlər, özünüz də müşavirədə gördünüz. Yalan danışmaqdan bunlar profesionaldır. Bunlar ölürlər bu dövləti satmaqdan ötəri. Bu millətə xəyanət etməkdən ötəri ölürlər. Bunlar çalışırlar ki, ölkədə durum, bu nətərsə son bu neçə gündə işıqlar söndü, xalqın suyu olmadı, 17-ci mərtəbədə yaşayan insanlarda liftdən çıxıb düşmək olmadı. Ondan sonra üzr istəyirəm, əl üzünü yüməyə, ondan sonra o sahələrə gedə bilmədilər, əziyyətlər çəkdilər. Bunun hamısı bilsə nə qədər dövlətin imicinə mənfi ziyan vurur. Nə qədər Azərbaycanın imicinə zərbə vurdu. Mən sual ortaya çıxır ki, niyə qalmalıdır bu sahəyə baxan məmur? İtibar privilegiyaya paya baxır. Nə qədər yalan danışır bu adam? Niyə yalan danışır bu prezidentə? Ölkə prezidenti millətini sevən, xalqını sevən, xalqından ötəri ürəyi ağrıyan bir kişidir. Yox, şimdi bunun ətrafı nə qədər nakişilik eləyəcək buna qarşı? Bu nakişilər nə istəyir mənim bu qardaşımdan? Nə qədər ki, bu yalancı, xəyanətkar mənim qardaşımın ətrafında toplaşan insanlar var. Azərbaycanda vəziyyət günü-gündən kəskinləşəcəkdir. Ona görə ki, bunlar orada, burada deyirlər ki, bütün nöqsanları prezidentin üzərinə atırlar. Və qəssən yaradırlar. İndi sual ortaya çıxır. Mincəçevirdən ibarətdir Azərbaycanda elektrik istansiyası və hanı Azərbaycanın bu rayonlarında yeni yaradılmış Şəmkir geç bir tərəfdən, Sumqayıt geç bir tərəfdən, Bakı bir tərəfdən, Əli Bayramlı bir tərəfdən. Hələ, mən bir dilərim, mən bu sayənin mütəxəssisi deyiləm. Amma mən bunları bilirəm. Necə olur ki, itibar privilegiyaya bilmir? İtibar privilegiyaya neçə dəfə bu tür, belə deyək, bu burulğanların içindən çıxır? Kim də buna himayədarlıq eləyəm? Niyə orada həbs edilməməlidir? Mən istərdim ki, ölkə prezidenti, mənim əziz qardaşım elə orada onu həbs elətdirər. Sən niyə aparıb köhnə transformator orada işlədirsən? 4 milyard pul alıbsan, hara gedibsən? Villalara verirsən? Erməni qohumlarını götürübsən? Ayağından asılmalıdır. Bu millətin arasında gedən söz, söhbət, əgər ona çatsaydı, o başını götürüb, qulağını götürüb, başını götürüb, qaçardı Azərbaycandan. Gedər erməni qohumları, onların sığınacaq yeri var. Onların sığınacaq yerləri var. Hakimiyyətdə çoxların sığınacaq yerləri var Ermənistanda. Amma biz bu dövləti belə qoymamalıyıq. Heydər Əliyevə xəyanət elədilər, bəs eləmədi, indi İlham Əliyevə xəyanət elədilər. Bəs Azərbaycanın istilik sisteminə, elektrik sahəsinə qoyduğu investisiyanın nəticəsi var. Bəs ayıb deyilmi? Siz bu vətənə, bu prezidentə bu qədər xəyanət edirsiniz. Bəs burada söhbət ondan gedir. Söhbət ondan gedir ki, bu adamlar hər dəqiqə dövlət başçısına yalan danışırlar. Düzgün məlumat çatdırmırlar. Ona görə də Azərbaycanda nə qədər ki, bu kök salmış ermənilərlə qohumluğu olan kadrlar var, Azərbaycanda heç bir şey düzəlməyəcəkdir. Biz prezident seçkilərindən sonra Azərbaycan xalqının gözləntiləri çox böyük idi. Nə oldu? 2 gün, 3 gündə Azərbaycanda şıx yoxdur. İnsanların xalidinlikdə kasıb insanın aldığı yarım kilət orada xarab oldu, tulladılar. Mağazalarda nə qədər mal xarab oldu. Azərbaycan neft sənayesində nə qədər zərbələr dəydi. Azərbaycan iqtisadiyyatına milyardlarla zərbə dəydi. Kim cavab verməlidir buna? Niyə cavab vermirlər bu sahəyə məşğul olan insanlar? Nədir? Frankəs ingilislər bilir, Frankəs filan yerdə səfir olub gətirib nazir qoyub. Hani, energetika naziri hara baxır? Hara baxır? Təbii, Oktay müəllim deyək, cənab prezidenti yaxındır, gündə gələk, Şahab Səciyev cənab ağzına gələni danışdı. Niyə cavab verməməlidir? Nə olsun ki, xaricdə səfir olubdur? Nə olsun ki, bunun dədəsi İşlər İdarəsinin müdürüdür? Niyə? Niyə cavab verməməlidir? Azərbaycan xalqının ahnaləsi bunları tutacaqdır. Niyə bir bunun hamısını bir nəfər prezidentin üzərində cəmləşməlidir? Niyə prezident tək başına buna cavab verməlidir? Canları çıxsın, dağıdırlar. Bunlara ayrılan kabinetlərdə oturmurlar. Niyə otururlar, dədələri tutdurlar otellərə, ayda 300 min manat dövlətin pulunu verirlər? Kim cəzə verir bunlara? Ya bunu görən yoxdur. Bunu gələk Hafiz Həcəyev desin, özünə düşmən qazansın hamını. Mən bu millətdən ötəri canımı qoymuşam. Heç kim darxeyin olmasın ki, haradasa 2 gün, 3 gün cəmaatı nərazı salıb, o bizim o bəzi xarici kəşfədə işləyən qüvvələr var, tez şayələr yayılırlar, cəmaatı başqa yerlərə çağırırlar. Biz buna da imkan verməyik. Bu vətən, o torpaq bizimdir. Götürürlər prezident müşavirə keçir, prezidentin üzrünə qarşı yalanını danışmaq. Biri deyir ki,
bəs hər şey hazır idi, generatorların hamısı işlədi. Ayıbdır. Metro niyə, metroya bu qədər pullar qoyubdur. Hara baxır metropolitenin o telini sığallayan oğlanı? Hara baxır? Hə? Priomusunda 10 dənə yarı yubka qız otuzdurur. Hı? Hara baxır? Hanı bunun ehtiyat mənbəyi? Sabah Azərbaycan müharibə şəraitində olan bir dövlətdir. Kifayət qədər düşmanlarımız var. Yaxşı, metropolitindəki əziyyətləri görmədik, cənab prezident dedi. Nə qədər insanlar orada ürək üzündən getdi, nə qədər insanlar ahnaləsi, bunların qulağına çatmır. Ona görə bunların qapları o qədər bağlıdır ki, çir qapılıdır, kondisionerləri işləyir, bağlarında kondisionerləri işləyir, generatorları var, millətdən xəbəri olmayan insanlardır. Yaxşı, bu hara gedir bunun axırı? Nə qədər bu vəziyyətdə dözmək olar? Niyə dözməliyik? Nəyə görə dözməliyik? Ona görə də mən istərdim ki, mənim qardaşım komissiyanın rəyinin nəticəsindən asılı olmayaraq bir neçə məmur təcil həbs ediləydi. Onda millət görərdi ki, bəli, bu prezidentə xəyanət edən məmurların hamısı türmədə oturmalıdır. Gedəydi o, işığı kəsilən türmədə, o istidə oturardı, bilərdi ki, millətə, prezidentə xəyanət eləmək nə deməkdir. Yoxsa çıxırlar orada, prezidenti istəyirlər, tərifləsinlər. Prezident ağızlarına yaxşı vurdu. Nə qədər tərifliyə tərifə gedəşdiniz. Ona görə də ölkədəki bu durum çox narahat edici durumdur. Azərbaycanın imicinə çox böyük xələl gətirdi. Azər enerji nə ilə məşğul oldu? Və bu sahə, görün, Azər enerji 1, naziri 2, enerjik naziri 2. Nə bilim, nə, görün, neçə dənə qurum var? Hərəsində neçə nəfər işləyir? Neçə dənə xarici o 300 minlik, 400 minlik BMW-lərdən altında, katibələrini BMW aparır, köməkçilərini BMW aparır, bağları, eyləri, işrətləri, bu nəyə lazımdır? Buna görə ki, o onar xeyindir, onar xeyindir, onar çox pilləlik ölkəni talan edir. Bugün bizim Azərbaycan xalqının yeganə, belə deyək, təminatçısı birinci şəxsdir. Siz orada başqalarından heç bir şey gözləməyin. Onlar yalancı, populist, ondan sonra var dövlət yığmaqdan ötəri toplaşan, o arı şiriyə yığılan kimi bir şeydir. Dövlət başçısı gördünüzmü müşavirədə nə qədər əzəb əziyyət çəkirdi? Niyə olmalıdır? Mənim qardaşım niyə əziyyət çəkməlidir? Ona görə də mən yenə təkrar edirəm, nə qədər ki Azərbaycan hakimiyyətinin içində qohumbazlıqla, dostbazlıqla, tayfabazlıqla o vəzifələrdə adamlar var, Azərbaycanın bundan da pis fəlakətli günlər gözləyəcəkdir. Nə olsun ki, istilər düşür, onda gərək Dubayda ilin 12 ayı ilə cəmat işsiz qala, Ərəb dövlətlərində 45, 50, 60 dərəcə istilər var. Bunun nə oldu orada, nə partladı, nə dağıldı? Yəni məsələ budur, məsələnin mahiyyəti bundan ibarətdir ki, bugünə qədər enerjiyə ayrılan pul hər şeydən artıq ayrılıbdır. Hanın nəticəsi? Nə oldu? Nə oldu? Qışda qar yağan kimi yollarda buz bağlayır, yollar iflic olur. Biraz yağış yağan kimi yenə Azərbaycanda yollar, hər şey iflic olur. Da nə oldu? Gərək qışda qar yağar, yazda yağış yağar, yayda isti olar, payızda. Bir şey olan kimi Azərbaycanda 4 fəsilin 4-ündə də çetə var. Bu nə deməkdir? Bu nə yanaşmadır? Bu nə idarəçilikdir? Ona görə də mən düşünürəm ki, cənab prezident bu müşavirədən sonra çox qətad, ciddi adımlar atmalıdır. Siz təsəvvürən, müşavirə gedə-gedə yenə Mücəsevirdə yenidən ikinci səfər alovlandı. Sonra belə çıxır ki, sənin tapşırın heç bilir, belə də gəlinlər, oturaq, yıla kabinetlərdə danışaq, orada tutar. Bu nə yanaşmadır? Biz də idarəçilikdə iştirak eləmişik. Nə olubdur ki? Buradan prezident müşavirə keçəcək, orada yenə partlayır. Rayonlarda bir yenə şey yoxdur. 4 milyard bura sərmayə qoyulub. Hanı? Niyə onun açarları köhnə olmalıdır? Niyə? Niyə açarları köhnə olmalıdır? Orada yağ tökülməlidir, o kanalın üstü bastırılmamalıdır, oradan ikidən kabellər yanmalıdır. Para baxır, bu nə ilə məşğuldur bütün günü kabinetdə? İşrət nə? Burundan vurub tökmə. Görmürsən, o qədər arsız ki, başında bir dənə ağ tüy də yoxdur. Sən nə qədər vicdanı itirmiş bir adamsan ki, sən ölkəni cənab prezidentin dediyi kimi qaranlığa qərq edirsən, sənə kim bu səlahiyyəti veribdir? Sən kimsən? Nə olsun ki, ermənilərə qohumlu olurlar? Cəhənnəm ol, get də. Gedin də, əl çəkin. Hakimiyyətdə olan ermənilər əl çəksin Azərbaycan prezidentinin ətrafından. Gözlərini vicdan olsun, yesin ərzələrini, yasınlar, çıxsınlar, geçsinlər. Mafiya yaradırlar, qruplaşma yaradırlar orada. Biri bir adlarını çəkmişəm, bir neçəsini, bir neçə səlahiyyətli vəzifələrindən prezident aldı əlindən. Amma yenə əl çəkmirlər. Əl çəkmirlər. Ermənilər işləyirlər bunlar. Bu vətənə bunlar bu qədər xəyanət eləmək olmaz. Heç kim düz gedib məlumat çatdırmır. Amma mən sizin televiziya vasitəsində məlumatı düzgün çatdırıram ki, xəyanət baş alıb gedir. Və evdə qəssən eləyirlər. Bunu qəssən eləyirlər ki, ölkə prezidenti həməşə
gözü qıpıq saxlasınlar. Bunlar desinlər ki, balaca olsa, biz olmasaq da bu ölkə dağılardı. Elə bunlar dağıdır da ölkə. Bunları kim dağıdır ölkə? Ölkədə korrupsiya talan edənlər nazirlərdir, komitə sədrləridir, etibar privilegiyalarıdır.